7 toprak sahasında inşa olunmuş kürsülü, kupcalı həyət evi satılır. Evimiz 7-8 taş kürsü üzərində tikilib, padval hissəsidir. Hündür və quru ərazidə yerləşir, marşrut dayanacağının 50-60 metrlik məsafəsində. Geniş həyəti var, maşın rahat şəkildə yerləşir. Qeyd etdiyim kimi 1.7 sot torpaq sahəsində inşa olunub. Evimiz bura evimizin giriş hissəsidir, koridor hissəsi. Sağ hissədə yerləşir qonaq otağı. Tam təmirlidir, səliqəli, hazır yaşayışlı bir evdir. 539 nömrəli marşrut dayanacağının qeyd etdiyim kimi 50-60 metrlik məsafəsində yerləşir Masazır qəsəbəsində. Burada isə dükan, üçüncü yataq otağı və mətbəx. Mətbəxin döşəməsi isti döşəmə. Qoşadaşla tikilib bu evimiz. Əlavə nə sualınız olsa, əlaqə saxlayıb gəlib baxa bilərsiniz. Sağ olun.